Salam əziz tələbələr, hoş gördük bir daha hər birinizi. Bugün sizlərlə keçən dərs yazdığımız videonun ardını artıq çəkməyə başladım. Bir daha hər birinizi salamlayıram. Hər birinizin vaxtınız xeyir olsun. İnşallah bugünkü izahımdan da razı qalarsınız. Və hər birinizə uğurlar arzulayıram. Və başlayaq. Kalmıştık biz 11. testi yekunlaştırıp 12. ile başlamalıydık. Bugün biraz daha sürətli danışmaya çalışacağım ki, vaxtımız çatsın. Başlayıq 12. testimizden. Yine bizden geçen defeki mövzumuz pozitif case idi. Ve bugünkü mövzumuzda pozitif case, yani ismi yerli kalı ile başlayırıq. Ve 11'e kim izah etmişdi, indi 12. testden başlayacağız. Ve 2019. ilin nəşrində olan ismi yəli kalının izahını edirəm sizler için, əziz tələbələr. Yəni sonuncu çıxan toplu testimiz 2019-cu ilin toplu testini izah edirəm sizin için. Çünkü bu ilki testlerimiz bunlardır. Və başlayaq. Beləliklə 12-ci testimizdə bizdən pozitiv case istəyir. Yəni ismi yəli kalının düzgün şəkildə olan cümlədə istəyir. Baxırıq birinci cümləmizə. İnsan adlarının qarşısında Z artikli işlənərsə, birinci cümlədə insan adı verilibdir, qarşısına Z artikli işlənib. İnsan adlarının qarşısına Z artikli işlənərsə, S apostrof qrupuna daxildir, yəli kalda. Çünki ümumi ailənin cəmliyir. Yəni, Z artikli işlənirsə, adam adlarının, insan adlarının qarşısında ümumi ailədən söhbət gedir. Məsələn, Smithlər ailəsi, Brownlar ailəsi, Əliyevlər ailəsi. Və burada da səhv verilib, apostrof S-dən verib, olmalı idi S apostrof. İkinci testimizdə hər kəsin bədən üzvləri özünə aid olduğu üçün hər bir adın qarşısında yəli kalda bizim belə bir qeydimiz var ki, o zaman hər bir adın qarşısında ayrılıqda apostrof S-dən istifadə edirik. Buna görə ikinci cümləmiz tamamilə doğrudur. Salmayan isim olduğu üçün təkdə verilibdir. Əgər salın isim olsaydı, mütləq iki insanın hər bir adın qarşısı ayrılıq da apostrof verir, S verilirsə, onlardan sonra gələn isim cəmd olmadı. Lakin isimimiz salmayan olduğu üçün təkdə verilib. Üçüncü cümləmizdə we know all about the fireman's work. Fireman sözü men bildiyimiz kimi əziz tələbələr kökdən dəyişən isimdir. Kökdən dəyişən isimin siyasını indi birazdan sizlere təqdim edəcəm. Kökdən dəyişən isimdir və kökdən dəyişən isimlərin həm təki həm cəmi apostrof S qrupuna daxildir. Buna görə də üçüncü cümləmiz səhvdir. Dördüncü cümləmizdə the tourists found their way after an hour's search. Demək, an və e artiklindən sonra isim gəlirsə apostrof S qrupuna daxildir, çünki təkdə olur. Və buna görə dördüncü cümləmiz düzdür. Beşinci cümləmizdə isə Ted and Jack's room is large and light. Burada isə iki qardaş da ola bilər, iki dost da ola bilər, hər ikisi eyni otaqdan istifadə edə bildikləri üçün bu zaman bir əşya eyni bir əşya bir neçə şəxsə aiddirsə həmin adlarda axırıncı adın qarşısında apostrof S düşür və burada da bu cür verilibdir. Buna görə də 5-ci cümləmizdə doğrudur. Beləliklə doğru variant oldu 2 4 5, yəni B variantı. Və keçdik 13-cü testimizə. 13-cü testimizdə birinci sözümüz sportsmensdir. Kökdən dəyişən isimdir. Men sözü mürəkkəb isim kimi düzəlibdir və kökdən dəyişən isimlər istər mürəkkəb isimdən düzəlsinlər, istər tək özləri tək halda işləsinlər, yəli kalda apostrof S qrupuna daxildirlər. Buna görə birinci sözümüz səhvdir. İkinci sözümüz child, children's. Bəli, kökdən dəyişən isimdir. Apostrof S-dən verilib. Doğrudur. Üçüncü sözümüz the brown's car. Burada bayaq qeyd etdim ki, insan adlarının qarşısında artikl işlənirsə, S apostrof qrupuna daxildir, lakin burada səhv verilibdir. Dördüncü sözümüzdə isə miqdar saydı. Əziz tələbələr, 2-dən başlayaraq bütün miqdar saylarından sonra isim gəlirsə, cəmlənir və beləliklə yəlik halıda cəmdə olan yəlik halına, yəni S apostrof qrupuna daxildir. Beşinci sözümüzdə isə FU-dur. FU və FU-dan sonra gələn isim hər zaman cəmdə olur və cəmdə olarsa ondan sonra gələn isim cəmlənməlidir və S apostrof qrupuna daxildir. Buna görə də 5-ci testimiz səhvdir. Beləliklə doğru variant 2 və 4 oldu A variantı. Və 14-cü testimizdə yenə birinci sözün qarşısında Z artikli işlənib, yəni insan adı qarşısında Z artikli işlənib, lakin apostrof S-dən verilib, belə olmamalıydı. Çünki ümumi cəm ailədən söhbət getdiyi üçün
S apostrofla verilməli idi. İkinci sözdə isə yenə children sözü, child, children kökdən dəyişən isimdir, apostrof S qrupuna daxildir. İkinci sözdə səhv veribdir. Üçüncü sözdə isə three days journey, bəli, miqdar saylarından sonra isim, 2-dən başlayaraq bütün miqdar saylarından sonra gələn isim cəmlənir və yəli çalda S apostrof, yəni cəm qrupuna daxildir. Dördüncü sözdə isə sportman, burada sportman sözü yenə işlənibdir. Kökdən dəyişən isimdir və kökdən dəyişən isimlər apostrof S qrupuna daxildirlər. Buna görə 4-cü testimiz düzdür. 5-ci sözümüzdə isə few verilibdir. Few və few-dan sonra gələn isim mütləq şəkildə cəmdə olur və yerli çalı S apostrofla işlənir. Burada isə səhv verilibdir. Beləliklə doğru variant oldu. 3 və 4, yəni Y variantı. Və gəldik 15-ci testimizə. 15-ci testimizdə birinci sözümüz FU ilə başlayıb və FU-dan sonra bir daha təkrar edirəm. Gələn isim S apostrof qrupuna daxildir, lakin burada apostrof S veribdir, buna görə səhvdir. İkinci sözdə isə E artikildir. E artikildən sonra gələn isim apostrof S qrupuna daxildir, doğrudur. Üçüncü sözdə isə yenə today sözü təkdə verilib, özündən sonra apostrof S verilib, doğrudur. Dördüncü sözümüzdə isə those means, bura kimi hər ikisi doğrudur, those cəmdə, isim cəmdə, lakin kökdən dəyişən olduğu üçün yerli çalı apostrof S-lə düzəlməlidir, burada isə səhv verilib. Beşinci testimizdə isə this woman, this sözü cəmdə verilib işarə vəzliyi, woman sözü təkdə verilibdir, kökdən dəyişəndir. Kökdən dəyişənlərin həm təki, həm cəmə apostrof S qrupuna daxildir. Bu bir səhv, S apostrofuna verib. İkinci səhv isə burada odur ki, işarə vəzini cəmdə verib, ismi təkdə veribdir. Beləliklə doğru variant oldu 2 və 3, yəni D variantı. 16-cı testimizdə isə əziz tələbələr, birinci hissədə ikiz veribdir. Şəxs əvəzliklərindən sonra apostrof S gəlirsə, bu ismin yəli çalı ola bilməz və mübtədadan sonra zərf gəlirsə cümlədə bu da ismin yəli çalı ola bilməz və ikinci səhv isə burada 16-cı testin birinci cümləsində odur ki, miqdar sayı verib və miqdar sayından sonra gələn ismi apostrof S-dən verib, buna görə səhv. Çünki miqdar sayı 2-dən başlayaraq miqdar saylarına 2-dən başlayaraq miqdar saylarından gələn isimlər S apostrof qrupuna daxildir. Burada isə səhv verilib. İkinci cümləmizdə isə Miss Smith's children are students. Bəli, insan adıdır. Qarşısında Z artikli yoxdursa təkdə verilib, apostrof S-lə verilib və özündən sonra isim gəlib tamamilə doğrudur. Üçüncü cümləmizdə isə Z artikli verilib, özündən sonra insan adı gəlib, burada doğrudur, S apostrofla verib. Lakin cümlənin ikinci hissəsində verilən Z artikli və özündən sonra gələn insan adı apostrof S-lə verildiyi üçün səhvdir. Və dördüncü cümləmizdə this woman, bəli, işarə vəzliyi cəmdə, kökdən dəyişən isim cəmdə və kökdən dəyişən isimlərin həm təki, həm cəmi apostrof S qrupuna daxildir və beləliklə dördüncü cümləmiz düzdür. Beşinci cümləmizdə isə qəbələ sözünlə verilibdir və qəbələ sözü təkdədir, özündən sonra isim gəlibdir və apostrof S-lə verilib tamamilə doğrudur. Beləliklə düzgün variant oldu 2, 4, 5, yəni A variantı. Və 17-ci testimizə gəlirik. 17-ci testimizdə we spent our holiday at the Smiths. Burada yenə insan adı verilibdir və insan adının qarşısında Z artikli olduğu üçün S apostrof qrupuna daxildir, lakin burada səhv verilib. İkinci cümləmizdə isə bu doğrudur. Ayrıca xəbər şəkilçimiz verilib. Ondan sonra gələn sözlərin qarşısında, hər birin qarşısında ayrılaraq da apostrof S verilibdir. Çünki çantadan söhbət gedir. Deyir, çanta nə Tomun, nə də Merinin deyildi. Və beləliklə, hər bir adın qarşısında ayrılaraq da apostrof S verilib və təkdədir, doğrudur. Üçüncü cümləmizdə isə at ans verilibdir. Yəni, burada isimi yəni çalında həm apostrof S, S apostrof və of hər üçü ın, in, un, un kimi tərcüm olunur. Eynən Azərbaycan dilinin yəni çal şəkildisi kimi. Lakin apostrof S və S apostrof həm də cildə şəkildisi kimi də tərcüm olunur. Bu zaman isə at, yəni söz önü və söz önündən sonra ya cümlədə İnsan adı gəlmirsə, sadəcə yəli çəvəzliyi gəlib, ondan sonra isim gəlməlidir. Ya da ətdən sonra Z artikli gəlib, insan adı gəlirsə, S apostrof. Yox, ətdən sonra insan adı təklikdə gəlirsə, artiklsız gəlirsə, apostrof S-dən işlənir və yenə də gildə kimi tərcüm olunur. Beləliklə, üçüncü cümləmiz də doğrudur. Və keçdik, dördüncü cümləmizə children sözü kökdən dəyişən isimdir. Apostrof S-dən işlənməlidir. Burada isə S apostrof veribdir. Buna görə səhvdir. Beşinci cümləmizdə isə
Ət-zəbat səs gəlib qəssab dildə kimi tərcümə olunur və ismi gəlik hal qrupuna daxildir. Beləliklə, doğru variant D variantı oldu 2-3. 2-3-5, yəni D variantı. Və növbəti testimiz, 18-ci testimiz. Choose a correct variant, düzgün variant istəyir bizdən. Baxırıq birinci sözə, woman sözdür, kökdən dəyişən isimdir, apostrof S qrupuna daxildir, burada isə səhv verib. İkinci sözümüzdə isə bir nəfərdən söhbət gedir, özündən sonra apostrof S verilib, təkdədir və özündən sonra isim gəlib, doğrudur. Üçüncü sözdə isə insan adıdır, qarşısına Z artikli işlənibsə S apostrof olmalıdır, burada isə səhv verilibdir, apostrof S-dən verib. Dördüncü sözdə isə bəli, hey addresses, təkdədir, özündən sonra apostrof S gəlib. Və isimin yəni çal qrupuna daxildir. Beləliklə düzgün variant B variantı 2 və 4 oldu. 19-cu testimizdə isə insan adlı qarşısına Z artikli işlənibdir və S apostrofla verilib tamamilə doğrudur. Çünki insan adlarının qarşısına Z artikli işlənirsə S apostrof qrupuna daxildir. Özündən sonra cümlədə isim gəlibdir. Beləliklə tamamilə doğru variantdır. İkinci cümləmizdə isə she is staying at her aunt's. Mən bayaq qeyd etdim ki, əziz tələbələr, söz önlərindən sonra yəlik əvəzliyi gəlib, ondan sonra isim apostrof S-dən işlənirsə, bu gildə kimi tərcüm olunur və yəlik hal qrupuna daxildir. Beləliklə, doğru variantdır. Üçüncü cümləmizdə isə apostrof S-dən sonra qot gəlirsə, qısa formada has got deməkdir, köməkçi feildir və ismin yəlik hal qrupuna daxil deyil. Çünki feil gəlib, köməkçi feil. Dördüncü cümləmizdə isə apostrof S-dən sonra feil gəlibdir. Buna görə də bu da doğru deyil, çünki ingilis dilində yəlik hal qrupunda apostrof S apostrofdan sonra mütləq şəkildə isim gəlməlidir. Beləliklə doğru variant B variantı 1 və 2 oldu. 20-ci testimizdə isə insan adı verilib birinci sözün qarşısında və Z artiklindən işlənibdir. Z artiklindən işləndiyi üçün S apostrof olmalıdır. Burada isə apostrof S verib. Buna bir tamamilə birinci cümləmiz səhvdir. İkinci cümləmiz The teachers təkdə olan isimdir, apostrof S-lə verib, bura kimi doğrudur. Lakin cümlənin ikinci hissəsində çıldırın sözü kökdən dəyişən isim olduğu üçün apostrof S-lə verilməlidir. Burada isə təkdə S apostrofla verdiyi üçün səhvdir. Üçüncü cümləmizdə isə kökdən dəyişən isimdir hər iki tərəfi və kökdən dəyişən isimlərin həm təki, həm cəmi apostrof S qrupuna daxildir. Beləliklə, üçüncü cümləmiz doğrudur. Dördüncü cümləmizdə isə apostrof S-nə verib hər iki tərəfi və özündən sonra isim gəlib və cümlədə ayrıca xəbər şəkilçimizdə xüsusilə qeyd edibdir. Buna görə 4-cü cümləmizdə tamamilə doğrudur. Beləliklə, doğru variant 3 və 4 A variantı oldu. Və 21-ci testimizdə miqdar sayı verilibdir. Miqdar saylarından sonra 2-dən başlayaraq bütün miqdar saylarından sonra gələn isim S apostrofla işlənir, doğrudur. İkinci sözdə isə Z artikldir, özündən sonra insan adı gəlibdir, S apostrof qrupuna daxildir, burada isə apostrof S-dən verib. Üçüncü sözdə isə children sözü kökdən dəyişən isimdir, apostrof S qrupuna daxildir və burada isə səhv verib, S apostrofla verib. Dördüncü sözümüz isə student sözü təkdə olarsa apostrof S, cəmdə olarsa S apostrof qrupuna daxildir və bu tamamilə doğru variantdır, şagirdlərin iclası. Beşinci sözümüz isə the sheep's wool, qoyunların yunu kimi tərcüm olunur və qoyun sözü təkdə və cəmdə eyni qalan isimdir və təkdə və cəmdə eyni qalan isimlərin yəli çalı apostrof S qrupuna daxildir. Beləliklə, 5-ci sözümüz də doğrudur. Beləliklə, doğru variant 1-4-5, yəni Y variantı oldu. 22-ci testdə insan adlarının qarşısında Z artikli işlənilsə mütləq S apostrof qrupuna daxildir. Buna görə 1-ci sözümüz səhvdir. İkinci sözümüz isə miqdar sayı ismin qarşısına işlənib, 2-dən başlayaraq 3 işlənibdir. 2-dən başlayaraq bütün miqdar saylarından sonra gələn isim S apostrof qrupuna daxildir. Beləliklə, ikinci sözümüz doğrudur. Üçüncü sözdə isə kökdən dəyişən isimdir, woman sözü apostrof S qrupuna daxildir, lakin burada S apostrof verib səhvdir. Dördüncü söz isə heçə sözü təkdə olarsa apostrof S, cəmdə olarsa S apostrof qrupuna daxildir. Burada isə bu da doğrudur. S apostrofla verib, cəmdə veribdir. Müəllimlərin iclası. Beşinci sözümüz isə diyə sözü, maral sözü təkdə və cəmdə eyni qalan isimdir. Təkdə və cəmdə eyni qalan isimlərin yəli çalı, kökdən dəyişən isimlərin yəli çalıdır. Təkdə və cəmdə eyni qalan isimlərin yəli çalı apostrof S qrupuna daxildir. Beləlik doğru variant 2-4-5, yəni C variantı.
Ve 23. testimizde birinci sözümüz miqdar saydı. Özündən sonra isim s apostrofla verilib, cəmlənib, bəli doğrudur. İkinci sözümüz e artiklından başlayır ve e artiklından sonra isim təkdə verilməlidir. Apostrof s qrupuna daxildir ve buna göre de ikinci sözümüz de doğrudur. Lakin üçüncü sözümüzün karşısında e artikl işlənibsə, özündən sonra gələn isim mütləq şəkildə təkdə olmalı ve apostrof s qrupuna daxil olmalıdır. Burada isə səhv veribdir. İkinci, dördüncü sözümüzdə isə miqdar sayı tu verilibdir. Tu'dan, 2'dən başlayarak bütün miqdar sayılarının isimi və yerli çalı S apostrof qrupuna daxildir. Burada isə səhv verib. Beşinci sözümüzdə isə bəli E artiklından sonra gələn isim apostrof S qrupuna daxildir və beləliklə beşinci sözümüz doğrudur. Beləliklə düzgün variant oldu 1, 2, 5, yəni S variantı. Ve aziz tələbələr, mən sizin için təkdə ve cəmdə eyni kalan isimlerin siyahısını hazırlamışam. Esas en çok isim mövzusunda təkdə ve cəmdə eyni kalan isimler, karşımıza çıxan isimler bu dördüdür. Aslında təkdə ve cəmdə kalan isimler grupu yəni, var. Sadəcə olarak bu dördündən daha çok yerli çalda istifadə olunur. Ve bu sheep diye, fish swim, bilmeyenler için deyirəm, sheep koyun demektir. Karşısında article, təkdə ve cəmdə kalan isimler article işlenirse təkdə olur, articlesiz işlenirse cəmdə olurlar. Burada articlesiz vermişim, sheep koyunlar, diye, marallar, fish balıklar, swim, donuzlar kimi tərcüm olunur. Ve bu dört heyvan adı təkdə ve cəmdə eyni kalan isimdir. Çünkü köklərini S-cəm şəkildisini veyahut da ES-cəm şəkildisini qəbul etmirlər. Ve yerli çalları buna göre de isimin yerli çal grupunda apostrof S grupuna daxil edirlər. Ve növbəti sözümüz isə kökdən dəyişən isimlerin siyahısıdır ki, tək ve cəm grupuna ayırmışam. Ve bu hissə təkdə olan, bu hissə cəmdə olan isimlerdir. Ve kökdən dəyişən isimlerinde həm təki, həm cəmi apostrof S grupuna daxildir və çünki kökdən dəyişən isimlərdə köklərinə cəm şəkildisi s yesi qəbul etmirlər, özləri kökdən dəyişərək həm təkdə həm cəmdə işlənirlər və beləliklə də yerli çalları apostrof s-dən işlənir. Bunu sizin çox xüsusi qeyd etdim ki, bilirəm qrammatikada öyrənə bilərsiniz, oxuya bilərsiniz, amma testə qarşınıza testə çıxır və yadda qalmaq üçün göz yaddaşı çünki daha çox indiki tələbələrdə vacibdir və göz yaddaşının daha yaxşı yadda saxlamaq olur və bu da yəni zehni zəif olan tələbələr üçün xüsusilə deyirəm. Bunu yazdım xüsusilə onlar üçün ki, inşallah bir faydası olar və yadlarında saxlayarlar. Və keçdik növbəti testimizə. Növbəti testimiz demək 24-cü testdən başlayırıq. 24-cü testimizdə bizə nə verilibdir? Baxırıq birinci sözə E artikli verilib. E artiklindən sonra gələn isim apostrof S qrupuna daxildir, doğrudur. Bir ayın tətili kimi tərcüm olunur. İkinci sözdə isə 5 days treatment. 5 miqdar saydı. Miqdar sayından sonra gələn isim apostrof S qrupuna daxildir və bu daha özür istedim. Apostrof S yox. S apostrof qrupuna daxildir. 2'dan başlayarak bütün miqdar sayıları S apostrof qrupuna daxildir. İkinci sözümüz səhvdir. Üçüncü sözümüz bəli. 5 miqdar sayıdır. Özündən sonra gələn isim cəmlənir və S apostrof qrupuna daxildir. Doğrudur. Dördüncü sözümüz E N artiklindən sonra gələn isim apostrof S olmalıdır. Burada isə S apostrof verib səhvdir. Beşinci sözümüz isə E artiklindən sonra gələn isim apostrof S-dən işlənir. Yəni təkdə olmalıdır. Burada isə doğru verib. Beləliklə doğru variant 1 3 5, yəni C variantı oldu. 25-ci testimizdə isə birinci cümləmizdə demək, the manager decision, burada manager sözü apostrof S ilə verib, isimi yerli çaldır, təkdədir, doğrudur, özündən sonra isim gəlibdir. İkinci cümləmizdə isə işarə vəziyyə təkdədir, isim təkdədir, lakin apostrof S-dən sonra E artikli, N artikli gələrsə, bunlar isimi yerli çal qrupuna daxil deyirlər, qısa formada is, xəbər şəkildisi, tubinin is xəbər şəkildisi formasından daxildir. Buna görə ikinci cümləmiz səhvdir. Üçüncü cümləmizdə apostrof S-dən sonra fiil gəlibdir. Köçmək, hərəkət etmək kimi tərcüm olur. Moved. Beşinci, dördüncü cümləmizdə isə apostrof S-dən sonra isim gəlibdir və bu doğrudur. Beşinci cümləmizdə isə birinci hissəsi apostrof S özündən sonra fiil gəlib, isimi yerli çalı hesab olunur. Lakin ikinci hissəsində the girl's skin, qızın dərsi kimi tərcüm olunur və apostrof S-dən sonra isim gəldiyi üçün təkdə olduğu üçün doğru verilibdir. 1, 4, 5, yəni A variantı. Və gəldik 26-cı testimizə. 26-cı testimizdə apostrof S-dən sonra zərf gəlirsə isimi yerli çalı ola bilməz. İkinci cümləmizdə apostrof S-dən sonra davranış sözü kimi tərcüm olur. Bu heyvə sözü isimdir.
İkinci cümləmiz doğrudur. Üçüncü cümləmizdə apostrof s-dən sonra temporica sözü gəlibdir. İsimli doğrudur. Dördüncü cümləmizdə isə apostrof s-dən sonra saved sözü gəlib. Faildir. Olmaz. Çünki burada dördüncü cümləmizin birinci hissəsində saved sözü xəbər olduğu üçün, cümlənin xəbəri olduğu üçün və apostrof s-dən sonra bizə isim lazım olduğu üçün birinci hissəsi səhvdir. Lakin ikinci hissəsində the child's life, uşağın həyatı kimi tərcüm olunur. Apostrof kökdən dəyişən isimdir. Apostrof s qrupuna daxildir. Özündən sonra isə gələn isimdir. Və beləlik dördüncü cümləmizdə doğrudur. Beşinci cümləmizdə isə apostrof s-dən sonra fiil gəlibdir. Apostrof s-dən sonra fiil gəlirsə bu isimin yerəkəli hesab olunmur. Beləliklə doğru variant 2, 3, 4, yəni Y variantı. Və gəldik 27-ci testimizə. Baxırıq birinci. Burada tələbələr çox vaxtı səhvlərə çox yol verirlər. Çünki sözlər biraz uzundur. Cümlə biraz çox gözlərinə böyük görsəndiyi üçün. Çox vaxtı bu testdən yan keçirlər. Səhlənkar yanaşırlar. Lakin mən burada bugün izah edəcəm bunu. Demək, this işarə vəzliyidir. Təkdədir. Özündən sonra gələn isim də təkdə olmalıdır. Və apostrof s-dən verilməlidir. Birinci cümlə sözümüz doğrudur. İkinci sözümüz də isimi yerli çal kimi, isim kimi təkdə verilibdir. Özündən sonra yerli çal qrupunda apostrof s-i daxildir burada. Bu da doğrudur. Lakin üçüncü sözdə isə that işarə vəzliyi təkdə verilib. Özündən sonra gələn isim cəmlənib, s apostrofla verilib, səhvdir. Çünki əgər isim cəmdədirsə, işarə vəzliyi cəmdə olmalıdır. Əgər isim təkdədirsə, işarə vəzliyi təkdə olmalıdır. Dördüncü sözümüzdə isə John's and Jeremy achievements. John və Jeremy'nin nailiyyətləri. Burada bəli, hər kəsin nailiyyəti özünə aid olduğu üçün hər bir adın qarşısında ayrı-ayrılıqda apostrof s verilib və beləliklə doğrudur. Beşinci sözdə isə tonight's musical move, bu gecənin musiqili filmi kimi tərcüm olunur və təkdə verilib, apostrof s-dən verilib, özündən sonra isim gəldiyi üçün doğrudur. Lakin altıncı sözdə isə işarə vəzliyi cəmdə verib, lakin özündən sonra gələn isim təkdə olduğu üçün tamamilə bu test səhvdir. Beləliklə doğru variant 1, 2, 4, 5, yəni B variantı oldu. Və keçdik növbəti testimizə. Növbəti testimiz 28-ci testdir. 28-ci testdə birinci söz menedjer sözü kimi tərcüm olunur, təkdə verilib və apostrof s-dən verilib, doğrudur. İkinci sözümüz polismen, kökdən dəyişən isimin tək halında verilibdir, həm də mürəkkəb isim kimi verilibdir, apostrof s-dən işlənmədir. Çünki kökdən dəyişən isimlər istər mürəkkəb isimin sonuna, sözün sonuna mürəkkəb isim kimi, istərsə də təklikdə işlənsinlər, mütləq şəkildə apostrof s qrupuna daxildir, həm təki, həm cəmi. Üçüncü sözdə isə five sözü miqdar saydır, miqdar saylarından sonra gələn isim s apostrofla olmalıdır, birdən başqa, ikidən başlayaraq bütün miqdar sayları. Dördüncü sözümüz isə sözün İnsan adlı qarşısı Z artiklı işlənmə və Z artiklı verilibsə, mütləq şəkildə S apostrofla işlənməlidir, çünki cəmlənib. Beləliklə, dördüncü sözümüz səhvdir. Beşinci sözümüz isə waitress sözü, ofisiant qız deməkdir. Service sözü, xidmət deməkdir. Ofisiant qızın xidməti kimi tərcüm olunur və təkdə olduğu üçün apostrof S qrupuna daxildir. Beləliklə, doğrudur. Və variantımız olacaq burada doğru variant 1, 2, 5, yəni Y variantı. 29-cu testimizdə isə A variantını hələ ki yadda saxlayırıq. Keçirəm digər variantları sizin üçün izah etməyə. Demək, B variantda minus improvit sözü gəlibdir. Nis sözü apostrof s-dən verilibdir, isimdir. Lakin özündən sonra gələn faildir, təkmilləşdirmək deməkdir. Və apostrof s-dən sonra fail gəlirsə, isim yəli çalı ola bilməz. C variantında isə eager sözü, bəli, bu da faildir, can atma kimi tərcümə olunur və apostrof s-dən sonra fail gəlirsə, isim yəli çalı qrupuna daxil deyir. D variantı apostrof s-dən sonra living keçmişi tərk edib çıxıb getməyin keçmişi left gəlibdir, yəni faildir, xəbərdir, cümlə xəbərdir, yəli çal qrupuna daxil deyil. Y variantında isə apostrof s-dən sonra bot gəlib, bayın keçmişi, almaq sözünün keçmişi faildir və yəli çal qrupuna daxil deyil. Lakin A variantı ansa sözü bəli, həm fail kimi, həm də isim kimi tərcüm olunur. Fail kimi cavab vermək, isim kimi isə cavab kimi tərcüm olunur. Zekin cavabı. Və beləliklə A variantımız tamamilə doğrudur və isimi yəli çal qrupuna daxildir. Və 30-cu testimizdə uşaqlar, demək, birinci sözümüz sportmendir,
apostrofla verilib, lakin esi verilməyibdir. Kökdən dəyişən isimlər mütləq şəkildə apostrof s-lə verilməlidir. Ya təklikdə apostrof, ya da s apostrof ola bilməz. Beləliklə, birinci sözümüz səhvdir. İkinci sözümüzdə Georg Brian and Nizami Gəncəvi. Hər bir yazıçının əsəri özünə aid olduğu üçün hər bir adın qarşısında ayrılıqda apostrof s verilməlidir. Burada isə səhv verilib, sonuncu adın qarşısında verilibdir. Üçüncü sözdə isə aktrisanın rolu kimi tərcümə olur, təkdədir, apostrof S qrupuna daxildir, doğrudur. Dördüncü sözdə isə zabitlərin otaqları kimi tərcümə olunur, S apostrofla verilir, çünki cəmlənibdir. Beşinci sözdə isə kökdən dəyişən isimdir, təkdə verilibdir, apostrof S-lə verilib, özündən sonra doğrudur, isim gəlib, uşağın tibb bacısı kimi tərcümə olunur. Beləliklə doğru variant 3, 4, 5, yəni A variantı. Və 31-ci testimizdə woman sözü yenə təklikdə apostrofla verilib, ola bilməz, apostrof S olmalıydı. İkinci sözdə isə kökdən dəyişən isim apostrof S-lə verilibdir. Uşaqların otağı doğrudur. Üçüncü sözdə isə Ben və Tomun gözləri kimi tərcümə olunur bu cümlə. Amma səhvdir. Niyə? Çünki insanın, hər kəsin gözü, bədən üzvləri özünə aid olduğu üçün hər bir adın qarşısı ayrı-ayrılıqda apostrof S verilməlidir. Burada isə səhv verilib. Dördüncü sözdə bəli driver sözü sürücülər kimi tərcümə olunur. Cəmdə olan isimdir və cəmdə isə S apostrof qrupuna daxildir. Yəli çalda doğrudur. Beşinci sözdə isə ev sahibi gedir və ev sahibinin qonaqpərvərliyi kimi tərcümə olunur. Təkdədir, apostrof S-dən verib doğrudur. Beləliklə doğru variant A variantı 2, 4, 5. Və 32-ci testimizdə N artiklindən və E artiklindən sonra gələn isimlər apostrof S qrupuna daxildir. Doğrudur, birinci sözümüz. İkinci sözdə isə BS Pels, bəli, bu da təkdədir, apostrof S-dən verilibdir. Üçüncü sözdə isə several sözü, bax, əziz tələbələr və dinləyicilər, several sözündən sonra gələn isim mütləq cəmdə olur və yəli çal qrupu da təbii ki, S apostrofla verilməlidir. Üçüncü testimiz doğru verilibdir, lakin dördüncü testdə several sözündən sonra gələn isimi təkdə verib və apostrof S-dən verib. Beləliklə, səhv variant. Bir dənə 4 oldu burada. 1, 2, 3 doğru variant oldu, yəni D variantı. Və keçdik digər testimizə. Digər testimiz isə 33-cü testimizdir. 33-cü testdə birinci söz işarə vəzliyidir, cəmdə verilib. Özündən sonra gələn isim də cəmdə verilib və yəli çalda təbii ki, cəmdə isə S apostrof qrupuna daxildir. İkinci sözümüz isə işarə vəzliyi təkdə verilib, lakin özündən sonra gələn isim cəmdə verildiyi üçün səhvdir. Çünki isim cəmdə isə işarə vəzliyi də cəmdə olmalıdır. Üçüncü sözdə isə işarə vəzliyi cəmdə verilib, özündən sonra cəm isim gəlib və kökdən dəyişən isim olduğu üçün apostrof S qrupuna daxildir və doğrudur. Dördüncü sözümüz isə bəli, işarə vəzimiz yenə cəmdə verilib, özündən sonra gələn isim də cəmdədir və beləliklə apostrof S qrupuna daxildir kökdən dəyişənlər və dördüncü testimiz də doğrudur. Lakin beşinci testimizdə işarə vəzliyi cəmdə verilib, özündən sonra gələn isim isə təkdə verilib və apostrof S-lə verilib. Beləliklə doğru variant 1, 3, 4, yəni D variantı. Və 34-cü testimizdə, 34-cü testdə children sözü kökdən dəyişən isimdir, apostrof S qrupuna daxildir, özündən sonra isim gəlib doğrudur. İkinci cümləmizdə isə kökdən dəyişən isim men verib, lakin S apostrofla verdiyi üçün səhvdir, çünki apostrof S qrupuna daxildir. Üçüncü cümləmizdə isə the world's birth, dünya sözü apostrof S-lə verilib, təkdədir, özündən sonra isim gəldiyi üçün doğrudur. Dördüncü cümləmizdə isə Mary sözü apostrof S-lə verilib, özündən sonra spend gəlib, xərcləmək, sərf etmək kimi tərcümə olunur, feildir və apostrof S-dən sonra feil gəlirsə, isimin yəli çalı ola bilməz. Beləliklə doğru variant və oldu B variantı, yəni 1 və 3. Və 35-ci testimiz, birinci cümləmizdə, young reporters can also join the students union. Şagirdlər sözü həm təkdə olarsa apostrof S, cəmdə olarsa S apostrof qrupuna daxildir və özündən sonra isim gəlib doğrudur, cəmdə verilib S apostrofla. İkinci cümləmizdə it is very important to solve the women's problems. Burada women sözü kökdən dəyişən isimdir, apostrof S qrupuna daxildir, burada isə səhv verilib. Üçüncü cümləmizdə tomorrow's change, bəli sabahın, burada sabah sözü təkdə verilib, özündən sonra apostrof S təbii ki, apostrof S qrupuna daxildir, yəli çaldı və özündən sonra isim gəlib. Lakin dördüncü cümləmizdə Arthur sözündən sonra gələn apostrof S və apostrof S-dən sonra feil gəldiyi üçün səhvdir, çünki isimi yəli çal qrupunda apostrof S, S apostrof və ofdan sonra mütləq şəkildə isim işlənməlidir. Beləliklə doğru variant A variantı, yəni 1 və 3. Və 36-cı testimizdə, əziz tələbələr,
36-cı tezimizdə öküzlər sözüdür. Cəmdədir. Kökdən dəyişən isimdə apostrof S qrupuna daxildir. Burada isə S apostrof verib səhvdir. İkinci sözdə isə şiq qoyunlar sözü. Bayaq sizə göstərdim dəftərdə. Şiq qoyunlar sözü apostrof S qrupuna daxildir. Təkdə və cəmdə eyni qalan isimdir. İkinci sözümüz buna görə səhvdir. S apostrofla verib. Üçüncü sözümüz diya maral sözü. Təkdə və cəmdə eyni qalan isimdir. Apostrof S qrupuna daxildir. Doğrudur. Dördüncü sözdə isə elefant sözü. Təkdə olarsa apostrof S, cəmdə olarsa S apostrof qrupuna daxildir. Beləliklə, dördüncü sözümüz doğrudur. Beşinci sözdə isə children sözü kökdən dəyişən isimdir. Apostrof S qrupuna daxildir. Doğrudur. Və 3, 4, 5 A variantı doğru variantdır.